Azərbaycanda daha 41 nəfərdə koronavirus aşkarlanıb. Bunu Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Onlardan 8-inin vəziyyəti ağır, 11 nəfərinin orta ağır, digərlərinin isə vəziyyəti stabildir. Karantin boyu polis vətəndaşları elektron cihazlar vasitəsilə izləyəcək. Bunu Daxili İşlər Nazirinin başı İctimai Təhlükəsizlik İdarəsinin rəisi Mavini Əziz Baxışov deyib. O bildirib ki, vətəndaş evdən çıxarkən müəyyən nömrəyə zəng etməklə və ya SMS göndərməklə evdən çıxmasının səbəbini izah edəcək. Həmin məlumatı qəbul edən qurum bunu bütün polis orqanlarında olan planşetlərə ötürəcək. Vətəndaş artıq küçədə saxlanılarkən polis əməkdaşları həmin planşetə baxaraq vətəndaşın evdən çıxmasına icazənin verilib-verilməməsinə baxacaqlar. Əziz Baxışov həmçinin vətəndaşlara evdən çıxarkən qoruyucu vasitələrdən istifadə etməyi tövsiyə edib. Karantin rejimi qaydalarına əsasən qoruyucu vasitələrdən istifadə etməmək, bəli, bu karantin rejimi qaydalarının pozulması kimi qiymətləndirilir. Biləsuvar rayonunda naməlum səbəbdən ölüm hadisəsi baş verib. Kənd sakini 2002-ci il təvəllüdlü Akşin Məmmədov yaşadığı evdə qəfildən vəfat edib. Onun hansı səbəbdən dünyasını dəyişdiyi məlum deyil. İsrailin baş naziri koronavirus ehtimalı ilə karantinə alındı. Bu barədə İsrail baş nazirinin mətbuat xidməti məlumat yayıb. Hökumət başçısı aprelin 8-nədək karantinə saxlanılacaq. Buna səbəb İsrailin Səhiyyə Nazirliyi və həyat yoldaşında koronavirusun aşkarlanması olub. Odur ki, Benyamin Netanyahu'nun təcrid edilməsi barədə qərar qəbul edilib.